Salam, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 9 olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Biz bilməliyik ki, istənilən sülh müqaviləsi Ermənistan üçün sadəcə kağız parçası ola bilər. Bunu Prezident İlham Əliyev yerli televiziya kanallara müsahibəsində deyib. Dövlət başçısı bildirib ki, sülh gündəliyi qarşı tərəfə təqdim olunub. Biz əslində bu sülh gündəliyini onlara təqdim eləmişik və delimitasiya ilə bağlı və əgər o baş tutarsa ondan sonra demarkasiya ilə bağlı çox aydın təkliflər irəli sürmüşük. Və bildiyiniz kimi, ilkin mərhələdə Ermənistan cavab vermirdi. Nə hə, nə yox deyirdi. Yəni, bu bir də onu göstərir ki, Ermənistan rəhbərliyində gələcəklə bağlı açıq-aydın təsəvvür yoxdur. Bizim siyasətimiz isə tam aydındır. İstər müharibə ilə bağlı, istər keçmiş Qarabağ münaqişəsinin həlli ilə bağlı, baş vermiş həllə bağlı, istər gələcəklə bağlı. Biz təklif eləmişik ki, hər iki ölkə bir-birinin ərazi bütövlüyünü tanısın, sərhədlərin delimitasiyası ilə bağlı işlərə start verilsin, kommunikasiyanın açılması prosesinə start verilsin və sülh müqaviləsi imzalansın. Yəni, sülh müqaviləsinin imzalanması 100% garantiya olmasa da, hər halda böyük dərəcədə müharibə riskini minimum indirir. Halbuki onu da biz bilməliyik ki, İstənilən sülh müqaviləsi Ermənistan üçün sadəcə olaraq kağız parçası ola bilər. İndi imzalansa da, imzalanmasa da biz, bax, dediyim kimi, öz hərbi gücümüzü, qüdrətimizi daim artıracaq və artırmalıyıq. Ermənistan tərəfi isə tərəddüd edir. Yenə də bu onu göstərir ki, rəsmi dairələr hələ ki bu məsələ ilə bağlı öz fikrini formalaşdıra bilməyiblər. Bir tərəfdən onlar başa düşürlər ki, sülh müqaviləsi olmasa və güclü Azərbaycan deməli, mövcud olduğu halda onların müəyyən narahatlığı ola bilər. Digər tərəfdən başa düşürlər ki, sülh müqaviləsi imzalanarsa, orada mütləq hər iki ölkənin bir-birinin ərazi bütövlüyünün tanınması müddəası olmalıdır və buna onlar hazır olmalıdırlar. Ona görə, bax, bilirsiniz, necə deyərlər, iki daş arasında qalıblar, ancaq seçim etməlidirlər, düzgün seçim etməlidirlər. NATO-Rusiya Şurasının iclası başa çatıb. Təxminən 4 saat davam edən danışıqlardan sonra NATO-nun baş katibi Jens Stoltenberg mətbuat konferansı keçirib. NATO-Rusiyanın Ukraynanı təşkilata üzv qəbul etməkdən imtina çağırışını qəbul etməyib. Bundan əlavə Jens Stoltenberg Ukraynanı dəstəkləməyə hazır olduqlarını bildirib. İclas zamanı Moskvada, NATO və Brüsseldə Rusiyanın missiyalarının bərpası müzakirə edilib. Görüşün çətin keçməsinə baxmayaraq, onun vacibliyi qeyd edilməlidir. Biz Ukraynadakı vəziyyətin bütün Avropanın təhlükəsizliyi üçün nəticələri barədə fikir mübadiləsi aparmışıq. Həm Rusiya, həm də NATO dialoqun davam etdirilməsinin vacibliyini bildirib. NATO müttəfiqləri nəticə üçün Rusiya ilə yenidən görüşməyə hazırdır. Ermənistanın Fly One Armenia avia şirkəti Yerevan-İstanbul Yerevan reyslərinin həyata keçirilməsi üçün Türkiyə hökumətindən icazə alıb. Bunu TASA avia şirkətinin direktorlar şurasının sədri Aram Ananyan deyib. Onun sözlərinə görə Yerevandan İstanbula ilk avia reys fevralın 2-sinə planlaşdırılıb. Davam edirik ki, əlilliyə səbəb olan xəstəliklərin sayı genişləndirilir. Belə ki, əlilliyi olan şəxslərin hüquqları haqqında qanuna edilən dəyişiklik qüvvəyə mindikdən sonra daha çox insan əlilliyi ala biləcək. İndiki qaydalara əsasən əlillik 150-160 xəstəlik üzrə müəyyən edilirsə, yeni qaydalarda bu xəstəliklərin sayı 800-ə qədər artırılacaq. Həmçinin əlillik orqanizmin funksiyasının itirmə dərəcəsinə görə, yəni faizlə müəyyən ediləcək. Orqanizmin funksiyasının 30-60% itirilməsi üçüncü qrup, 60-80% itirilməsi ikinci qrup, 80-100% itirilməsi isə birinci qrup hesab olunacaq. Qüvvədə olan qanunvericilikdə ancaq tibbi yanaşma əsas götürülürdü. Yəni, orqanizm hansısa zədə alıbsa, travma alıbsa, xəstəlik alıbsa, bunun ancaq həmin xəstəliyi qiymətləndirilirdi və əlillik təyin olunurdu. Amma indiki modeldə isə artıq sosial bacarıqlar qiymətləndirilir. Deyək ki,
həmin zədə, travma, yaralanma onun sosial bacarıqlarını sadaladığım 7 əsas həyat fəaliyyəti kateqoriyasını nə dərəcədə məhdudlaşdırır? Yəni bu xəstəlik mənim əmək qabiliyyətimə nə dərəcədə təsir eləyir, mənim öyrənmə bacarığıma nə qədər təsir eləyir, mənim ünsiyyətimə, davranışıma nə qədər təsir eləyir, onlar qiymətləndirməklə qiymətləndirmə aparılacaq. Və sonda Ekvadorun Galapagos adalarında 7 ildən sonra Wolf vulkanı yenidən püskürməyə başlayıb. Vulkan püskürməsi Galapagos arxipelaqının unikal faunası ilə tanınan ən böyük ada olan İzabelada qeyd alınıb. Cənub və cənub-şərqi yamacları boyunca lava axının görüntüləri paylaşılıb. Belə hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlar idi. Sağ olun, salamat qalın.